Bir saylı şəhər kliniki xəstəxana sanitariya yuvasına çevrilib. Xəstəxana həyəti tullantılarla dolub-daşır. Reporter İnfo-ya göndərilən video faqtdan da görünür ki, semaşka zibil dağına çevrilib. Buna şərait yaradan isə xəstəxananın direktoru Köynül doktor və yolxucu xəstəliklər şöbəsinin müdiri Fərux həkimdir. Deyir ki, xəstəxananın bütün cərrahi şöbələrində olan əməliyyatlarda istifadə edilmiş sarğı və cərrahi materialları Eləcə də dializ şöbəsində bütün xəstələrin tullantıları, damardaxili sistem şlanqları həmin zibillikdə rəks edir. Bundan əlavə dezinfeksiya edilib yandırılmalı olan tibbi tullantılar həyəttə zibillik olaraq saxlanılır və 3 aydır ki təmizlənmir. Bu da infeksiya mənbəyi yolxoçu xəstəliklər ocağıdır. Həmin tullantılar yolxoçu xəstəliklər şöbəsinin olduğu binanın qabağında yığılıb dizə çatır. Deyilər ki, bu məsələdə hər gün işə bahalı maşınlarla gələn doktor Könül və şöbə müdiri Fərhət doktorun günahı var. Onlar zibilliyi təmizlətmirlər və nəticədə virus mənbəyi təhlükəyə saçmaqdadır. O da xəbər verilir ki, yolxucu xəstəliklər şöbəsində reanimasiya ləğv olunub. Xüsusi təhlükəli pasiyentlərin qəbulu bu səbəbdən terapevtik və cərrahi xəstələrlə eyni yerdə aparılır. Eyni zamanda 4 yolxucu şöbə ləğv edilərək bir şöbədə birləşdirilib və eyni mərtəbədə müalicə gedir. Bir sözlə cinayətə yol verilir deyə məlumatda qeyd olunur.